Hal-hazırda biz Tənce dərəsindəyik. Tənce dərəsi sol tərəfdən yüksək bir dağla, sağ tərəfdə isə çayla mühafizə olunur. Və burada mənim vətənpərvər yetişməyimdə əməyi olan, təlim tərbiyəsi olan ana-nənəm Qaçaq Mahallın qızı Seyri xanımdır. Gətirmişəm onu Qaçaq Mahallın mağarasını təqdim eləməyə. Baxın, indi mağaranı böyüdürük. İndi nənəmi təqdim edəcəm, özü danışacaq.